Burun tutulması, qoxu bilmənin itməsi, ağız açıq yatmaq, yatanda xorullamaq, burunda quruluq, burundan boğaza bəlğəm axma, bu saydığım əlamətlər səndə varsa video sona qədər diqqətlə qulaq as. Ekranda gördüyün ürək zəhmət olmasa qızart, profilimin üzərində olan plus işarəsinə də toxun ki, video ehtiyacı olan insanların qarşısına çıxsın. Deməli, yaxınlaşırsınız aptekə, Pronosi Natura spreyi alırsınız. Bu spreyi istifadə etdiyiniz zaman tərkibindəki dəniz suyunun köməyi ilə burun tıxanıqlığın anında açır. Tərkibindəki evkalipt və efir yağının köməyi ilə isə burunu nəmləndirərək yenidən tıxanmasının qarşısını alır. Tərkibindəki nane ekstraktının köməyi ilə isə burun reseptorlarını qıcıqlandıraraq iyi bilməni bərpa eləyir və qrip və qripə bənzər viruslardan sizləri qoruyur. İstifadəsi 1 yaşından başlayaraq həm uşaqlarda, həm də böyüklərdə mümkündür. Azərbaycanın bütün apteklərində satışı mövcuddur. Alıb istifadə eləməyi, bu saydığım əlamətlərə son qoymağı unutmayın.